Salam Melek. Salam. Bu 2014-cü ildə sizin Regal mağazasının möhtəşəm hədiyələri və faizsiz kredit kampaniyası. Nə söhbət, nədir? Hədiyəniz nədir? Ha, ha, ha. 6 kilogramlıq paltar yanalına Çinqdən tozsoran hədiyə. Hə? Soyuqsa alına soq seçən hədiyə. Ha? İstənilən led tivalına tiv atdığı hədiyə. Hə, də sonra, aha, aha. Notebook alına maus, qulaqçıq, çanta hədiyə. Kombi alına çaynik, ütü və blender hədiyə. Hə, bir dəqiqə dayanək. Bütün mağazalar faizsiz kredit verir. Hə, sizin onlardan fərqiniz nədir? Nədir, nədir da? Regal mağazası başqa mağazalardan fərqli olaraq, bank faizinin məbləğini malın üstünə gəlmədən tam faizsiz kredita mal verir. Hə, nə hədiyə verirsiniz indi? Nəsə ver, həl boy çıxmayın mağazdan. İmkan yox, talanmıram. Qardaşı, o hədiyələrdən verin, yola sal. 3 il tam zəmanət, çatdırılma, quraşdırılma pulsuzdur. Ünvan, Nərmanov rayonu Fətəlixan Xoyski 111. Telefonlar 012-564-63-03, 050-285-8500.